Hər kəsə salam. Bu gün mən sizlərə 4-cü sinif İngilis dili bölmə 2, dərs 1-in izahını verəcəm. Gəlin dərsə yaxından tanış olaq. Unit 2 Countries and Nationalities, Lesson 1 My Pen Friend. Bölmə 2 ölkələr və milliyyətlər, dərs 1 mənim qələm dostum. Countries ölkələr, nationalities isə milliyyətlər deməkdir. Deməli, burada qaydamız var. İndiki sadə zaman forması. İndiki sadə zaman forması haqqında e, YouTube kanalımızda geniş məlumat, zamanlar bölməsində geniş məlumat verilib. Oraya daxil olub orada ətraflı məlumat ala bilərsiniz. Ancaq sadə olaraq demək istəyirəm ki, indiki sadə zaman forması bizdən aslı olaraq və ya olmayaraq gündəlik həyatımızda təkrar-təkrar baş verən hadisələri bizimləy üçün işlədilir. Düzəltmək üçün <coughs> Heç bir şəkilçidən istifadə olunmur. Sadəcə 3-cü e, şəxsin təkində feilin sonuna s, es şəkilçi artırılır. Sual formasını düzəltdikdə isə do 3-cü şəxsdə isə does istifadə olunur. Məsələn, WH questions isə xüsusi sualları düzəldir. Yəni hər hansısa bir cümlə üzvünə verilən sualdır və ona tam cavab vermək lazımdır. Məsələn, Where do you come from? Sən haradan gəlmisən? Burada hardan, yerdə, yer bildirən e, cümlə üzvünə sual verilir. Məsələn, mən Azərbaycandan gəlmişəm və s.ə. Uya does she come from? O haradan gəlib? Üçüncü şəxsin tək olduğuna görə does-la sual veririk. Does-dan sonra artıq feilin sonundakı come comes olmaz. Feilin sonundakı s-ni yazmırıq. Çalışma 1-ə baxaq. Ask and answer questions about The students from different countries. Soruşun və e, müxtəlif ölkələrdən olan uşaqlardan soruşun və cavab alın. Haqqında olan suallaşdırın və cavablandırın. Suallara cavab verin. Nicole, Canada, 12 years old. Nicole Kanadadandır, 12 yaşı var. Jane, England, 10 years old. Jane İngiltərədəndir, 10 yaşı var. Jenny Duse Chen Yarsoold. Cheni Amerika Birləşmiş Ştatlarındandır, 10 yaşı var. Brian Scotland 9 years old. Brian Şotlandiyadandır, 9 yaşı var. Eddie Kruger North Ireland 12 years old. Eddie Kruger Şimal İrlandiyadandır, 12 yaşı var. Ülvi Azərbaycan 13 years old. Ülvi Azərbaycandandır, 13 yaşı var. Emma Australia 11 years old. Emma Avstraliyadandır, 11 yaşı var. Uşaqlar, siz burada onun hardan yaşadığını soruşa bilərsiniz, neçə yaşı olduğunu soruşa bilərsiniz. Məsələn, deyə bilərik ki, Nicole, where do you come from? Məsələn də, where do you come from? Sən hardan gəlmisən? O cavab verər ki, I come from Canada. Mən Kanada'dan gəlmişəm. How old are you? Sənin neçə yaşın var? I am 12 years old. Mənim 12 yaşım var. Bu qaydada digər uşaqlardan da dialoq şəklində soruşmaq olar. 2 nömrəli çalışmaya baxırıq. Put the dialogue in the correct order. Eee, act it out with your partner. Dialoqu düzgün formada quraşdırın və yoldaşınızla onu nümayiş etdirin. Ulvi və Jane-in söhbəti. Birinci gələcək. Hi Jane, who is this? Salam Jane. Bu kimdir? Birinci budur. Jane cevap verir. Hi, Ulvi. Salam Ulvi. That's Nicole. Bu Nicole'dur. She's my pen friend. O benim kalem dostumdur. She is 12. O, onun 12 yaşı var. Where does she come from? O nereden gelip? Üçüncü bu olacak. She comes from Canada. O, Kanada'dan gelip. Do you come from Canada too? Sən də Kanadadan gəlmisən? Canada? I don't come from Canada. Kanada? Xeyr, mən Kanadadan gəlməmişəm. Where do you come from? Bəs sən hardan gəlmisən? I come from England. Mən İngiltərədən gəlmişəm. Bax bu qaydada digərlərini də dialoq şəklində qurmaq mümkündür. Digər e, qaydamız var. Burada yenə də what e, ilə başlanan verilik və e, sadə formanı veririk. Məsələn, What do you like? Sən nə xoşlayırsan? What does she like? O nə xoşlayır? Read some ideas about how to write an email. Gəlin deyir, e, email yazanda necə yazmaq haqqında fikirləri oxuyaq. Bir neçə fikri oxuyaq. Yəni siz kiməsə məktub yazmaq istəyirsinizsə, bu ideyalar, bu fikirlər sizə köməklik göstərə bilər. Məsələn, "About you". Sən özün haqqında yaza bilərsən. Name and age. Adın və yaşın haqqında. City, country. Şəhərin və ya ölkən haqqında. Class, grade. Sinifin və oxuduğun sinif haqqında. About your family. Ailən haqqında. Parents, their names, age and job. Valdinlərinin, onların adları və işi haqqında. Yaşı və işi haqqında. Brothers and sisters, their names and age. Qardaşların və bacıların onların adı və yaşı haqqında. Your pet, sevimli ev heyvanların haqqında yaza bilərsən. About your free time, hobby. Ə e, boş vaxtların və hobbilərin haqqında yaza bilərsən. Məsəl, your favorite sport, sevdiyin idman növü haqqında. Activities you like, sevdiyin fəaliyyətlər haqqında. Your favorite singer, sportsman etc. Sevdin müğənni, idmançı və s. haqqında yaza bilərsən. Your friends, dostların haqqında yaza bilərsən. Your favorite TV shows, televiziya sevdiyin televizor proqramları haqqında da yaza bilərsən. About your school. Məktəbin haqqında da yaza bilərsən. Məsələn, the number of students and teachers. Müəllim və şagirdlərin sayı haqqında. Something interesting you want to share about your school. E, məktəb haqqında, sənin məktəbin haqqında bölüşmək istədiyin maraqlı nələrsa haqqında yaza bilərsən. Və ya başqa others, başqaları haqqında. Məsələn, ask your pen friend questions about him or her. Qalam dostu haqq dostun haqqında Nəsə sual soruşa bilərsən. Weather hava haqqında danışa bilərsən. Holidays bayramlar haqqında, tətillər haqqında danışa bilərsən. Something funny, gülməli nələrsa haqqında da danışa bilərsən. Complete the dialogue with sentences 1, 5. Act it out with your partner. Dialoqu 1-dən 5-ə olan cümlələrlə tamamlayın və yoldaşınızla nümayiş etdirin. 4 nömrəli çalışmanın ə e, ardı burada veriblər həmin cümlələri tamamlayacağıq necə məsələn do you want a pen friend from australia sən avstraliyadan qələm dostu istəyirsən my name is mike mənim adım mike-dır and where do you live sən harda yaşayırsan bəs sən harda yaşayırsan nice to meet you to mən də səni gördüyümə şadam and how old are you bəs sənin neçə yaşın var gəlin bu söz ifadələri Hemin burada verilmiş diyalogda tamamlayaq. Baxaq. my name is Emma, benim adım Emma'dır. What's your name? Senin adın nedir? Orada ikinci uygun gelecek diyecek my name is Emma, benim adım Emma'dır. Nice to meet you, Mike. Seni gördüğüm şadam, adam Mike. Dördüncü uygun gelecek nice to meet you, too. Ben de seni gördüğüm erş adam. How are you, Mike? Neçə yaşın var, Mike? I'm 10 years old. Mənim 10 yaşım var. And how old are you? Bəs sənin neçə yaşın var? Burda isə 5-ci uyğun gələcək. I'm 10 years old. -tu. Mənim də 10 yaşım var. Where do you live? Sən harda yaşayırsan? I live in the USA. Mən Amerika Birləşmiş Ştatlarında yaşayıram. And where do you live? Bəs sən harda yaşayırsan? 3-cü cümlə uyğun gələcək. I live in Australia. Mən Avstraliyada yaşayıram. Do you have a pen friend? Sənin qələm dostun var? Yes, I do. But not in Australia. Bəli var, ancaq mənim qələm dostum Avstraliyadan deyil. Burada 1-ci uyğun gələcək. 2 e, yazır ki, Do you want a pen friend from Australia? Sən Avstraliyadan qələm dostu istəyirsən? Yes, with pleasure. Bəli, böyük məmnuniyyətlə. İndi baxaq görək düzgün yazdım mı? 1-ciyə 2-ci iki, uyğun gəldi. Mike, my name is Mike. Nice to meet you, Mike. 2-ciyə 4-cü uyğun gəldi. Nice to meet you, too. Sonra anten yer sold and how old are you? Bəs sənin neçə yaşın var? Yenə də uyğun gəldi. Düz qaydada yazmışdıq. 5 nömrəli çalışmaya baxaq. 5 nömrəli də read and find the answers to the questions in the meal. Oxuyun və e-maildə verilmiş suallara e-maildən cavab tapın. Yəni aşağıdakı mətni oxuyacağıq və sualları cavablandıracağıq. How does Ulvi start the email? Ulvi e-mail məktubu necə başlayır? B variantında deyir: How does he finish the email? O, elektron məktubu necə bitirir? Məktubu necə bitirir? What does he write in the subject part? Əsas olaraq nə haqqında yazır? Gəl oxuyaq. To Mike Popkevich. Mike Popkevich, Popkevich üçün yazılan məktub. Subject pictures. Əsas mövzu şəkillər. Hi Mike, how are you? Salam Mike, necəsən? I am great. Here are my favorite pictures. Mən yaxşıyam. Bunlar mənim sevimli şəkillərimdir. Picture 1, şekil 1. This is me with my friend Brian. Bu benim dostum Brianla. I am on the left. Men sol taraftakiyim. Left sol tərəf deməkdir. Brian is not from the USA. Brian Amerikadan değil. He is from Scotland. O Şotlandiyadandır. He is 11. Onun 11 yaşı var. Picture 2, şekil 2. This is Katie, my pen friend. Bu Kate'dir. Mənim qələm dostum. She is 10. -2. Onun da 10 yaşı var. She is from Australia. O Avstraliyadandır. Picture 3. Şəkil 3. This is my new pen friend. Bu mənim yeni qələm dostumdur. His name is John Evans. Onun adı John Evansdır. He is from the UK. O Birleşik Krallıqdan. He is 11. Onun 11 yaşı var. I think he is a good friend. Mən fikirləşirəm ki, o yaxşı dostdur. Please tell me about your country. Zəhmət olmasa mənə ölkən haqqında de. Email me soon pictures. Tezliklə ona şəkillərini mənə göndər. Best, Ülvi. Ən xoş arzularla Ülvi. Uşaqlar, burada artıq siz e, demək olar ki, yuxarıda verilmiş sualların cavablarını tapmaq mümkündür. How does Ulvi start the email? Ulvi məktubu necə başladı? Artıq əvvəldə necə başlayıbsa, o formada yazacaqsınız. How does he finish the email? E-maili necə qotardı? Yenə də sonda yazıb please tell me about your country, zəhmət olmasa mənə e-mailindən göndər, yaz ölkənin haqqında və s. tamamlayırsınız. What does he write in the subject part? Ə, əsas mövzusu da nə idi yazının? Veriblər. Pictures, şəkillər. 6 nömrəli çalışmada isə write an email to your pen friend, qələm dostuna e-mail yaz. Ee, sizə burada e-mail yazmaqda əvvəldə izahım verdiyimiz e, bəzi ideyalar sizə köməklik göstərə bilər ki, e, məktub yazasınız. Məsələn, əgər istəsəniz about you, özünüz haqqında, about your family, ailəniz haqqında, e, boş vaxtlarınız, hobbiniz haqqında, məktəbiniz haqqında və başqa E, məsələn hava, bayramlar, gülməli şeylər haqqında yaza bilərsiniz. Nəsə. Bu məktub da sizə köməklik göstərə bilər. Bu günlük dərsimiz bu qədər. Sağ olun. Növbəti dərslərdə görüşənədək.